Salam, xoş gördük hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər və əziz abituriyentlər. Yeni nəşrə getmiş ədəbiyyat test toplusu haqqında sizə məlumat vermək istəyirəm. Çünki test toplusunda müəyyən yeniliklər elədik. Əvvəlki nəşrlərdən fərqlənir artıq bu nəşir. Ona görə istədim ki, əvvəlki nəşrlə olan fərqlərini sizə bildirim ki, qaranlıqlı məqam qalmasın və testin indi daha faydalı və daha öyrədici olduğunu bildirim. Testbankda 2500-dən 2500-ədək test toplanmışdır. Əvvəlki nəşrlərdə gördüyünüz kimi yaradıcılığa çox yer verilmişdi. Suallarda yaradıcılıq sualları çox idi. Biz yaradıcılıq suallarını minimuma indirdik. Hər mövzuda müəyyən sayda bir 10-15 arası bəzən olur ki 3-4 sual elə mövzu var ki var. Sualla yaradıcılıqlar yəni minimuma indi. Və onun əvəzində isə biz sizə məzmunu əhatə edən, yəni əsərin məzmunu, təhlili, məzmun ardıcıllığı, obrazların təhlili, obrazların klasteri, səbəb-nəticə əlaqələri, klasterin uyğunluğu və s. müxtəlif testlərlə əvəz elədik onları və test daha tutumlu oldu, daha məqsədə uyğun oldu ki, sizin işinizə yarasın. Həm abituriyentlər üçün keçərlidir və ona da deyim ki, 5 nəzərdə tutulmuş, genişləndirilmiş əsər var ki, o həmin əsərlərdə məzmun artıq bizə geniş şəkildə təqdim olunur. Həmin o 5 əsərə hatırlayan suallara da yer vermişik, yəni genişləndirilmiş formaya. Sonuncu, müəllimlərin işə qəbul imtihanı, eyni zamanda sertifikasiya imtihanı və abituriyentlərin qəbul imtihanı, sınaq imtihanları nümunələrinin suallarından bəhrələnərək, modellərindən bəhrələnərək artıq biz sizə yeni, daha keyfiyyətli iş təqdim edirik. Testin içərisində qüsurlar ola bilər, bu haqda bizə zəhmət olmasa məlumat verəsiniz. İndi biz maksimum dərəcədə redaktədən çıxartmışıq, korrektədən çıxartmışıq. Amma indi olur ki, müəyyən kiçik qüsurlar qalır. Biz bunu bizimlə əlaqə saxlayıb, bizlə məsləhətləşsəz, biz onu düzəliş eləyərik və yaxud da sizə bununla bağlı izahatlar verə bilərik. Ümid edirəm, belə bir şey yoxdur, amma iş olan yerdə qüsur olur, yəni bu qaçınılmazdır. Ümid edək ki, hər şey qaydasında olacaq. Deməli, ədəbiyyat test toplusu alan zaman üzəri bu formatda olanı əldə edin. Qiymət 13 manatdır. Üzərində bu işarə olan 2500-ə qədər və arxada şəkillər olmayan versiyanı əldə edin. Yəni, özünüz görən alanda görəcəksiniz. Üz dizaynı biraz fərqlənir. Belə, gəlin indi keçək biz test bankın içərisindəki sual tiplərinə vizual olaraq nəzər yetirək. Test bank ədəbiyyat şifahi ədəbiyyatı ilə başlayıb, sonda mövzular arası əlaqə ilə bitir. Şifahi xalq ədəbiyyatında məsələn bu tipə rast gələ biləcəksiniz. Bu tip nə ilə bağlıdır? Bu tip uyğunluq, klasterin uyğunluq tipidir. Bu tipə biz müəllimlərin işə qəbul imtihanında rast gəlmişik. Müqayisə əsaslı şifahi xalq ədəbiyyatındakı əsərlər, icmal mövzularına əsaslanan sual, dövrə aid olan suallar var. Qədim dövr, yeni dövr, orta dövr. Onlara aid olan sualları biz minimuma indirmişik. Əsas oradakı məzmuna yer vermişik suallarda. Həm şifahi xalq ədəbiyyatının içərisində aid olan suallar ki var, mövzular ki var. Biz həmin mövzulara da yer vermişik. Məsəl üçün, dərzi şagirdi, Əhməddi, ağıllı uşaqdı. Sonra nələr var idi burada? Dərzi şagirdi, ağıllı uşaq, xan sarayıdı və s. Bunların hər birinə yer vermişik ki, işinizə yarasın. Daha sonra qədim dövr Azərbaycan ədəbiyyatının icmal mövzusu haqqında qısa bir 20 sual vermişik və daha sonra isə gənclərə nəsihət ilə bağlı xüsusə başlıq kimi verib bu sualları təqdim eləmişik sizə. Dədə Qorqud eposundan, eyni zamanda Füzulidən, Füzulin yaradıcılığına aid olan
Suallar yenə də minimuma endirib məzmun suallarını çoxaltmışıq. Dövrlə bağlı sual sayını azaltmışıq. Bayaq vurğuladığım kimi ortalara bir yerə gedək. Cəlil Məmmədquluzadə və bu tip mənmənişə qəbul imtahanında istifadə olunan bir tipdir. Bu yalnız birinə aiddir, ikisinə də aiddir tipli nümunələr, klaster tipləri, sonra xarakter cədvəli, sonra doğru yanlış fikirlər və s. bunlara yer vermişik. Daha sonra mən sizi burada tanış eləmək istəyirəm. Ədəbiyyat nəzəriyyəsi çox müəllimləri düşündürür ki, ədəbiyyat nəzəriyyəsindən suallar azdır. Ədəbiyyat nəzəriyyəsinə də yer vermişik sizin üçün. Gəlin ədəbiyyat nəzəriyyəsinə. Bir dəqiqə. Görək buradadır mı? Həm də ədəbiyyat nəzəriyyəsindən başqa dünya ədəbiyyatına aid olan əsərlərin də suallarını görəcəksiniz burada. Deməli, ədəbiyyat nəzəriyyəsi ilə bağlı rəqəmləmə 90, 91, 92 belə gedir. Amma hardan nə başlayır? Başlıqlar kimi yerləşdirmişik ki, sizin işinizi asanlaşdırsın test işləyəndə. Şifahi xalq, daha doğrusu bu ədəbiyyat nəzəriyyəsində artıq 150-ci sualdan başlayır. Ədəbiyyat nəzəriyyəsinin qarışıq sualları artıq burada mətn üzərində ədəbiyyat nəzəriyyəsi, sonra oxşar fərqli müqayisələr, hər hansı bir təsadüfi bir əsər verib onun müqayisəsi bu formada verilən suallara yer verilib. Gördüyünüz kimi ümumilikdə 180 sualı biz sizə təqdim edirik. Ədəbiyyat nəzəriyyəsindən mövzularası əlaqəmizdə də tutarlı suallar kifayət qədər çoxdur. Ədəbiyyat nəzəriyyəsindən dərhal sonra gəlir bu bölmə. Bu bölməni işləyəndə də özünüz görəcəksiniz ki, burada sizin beyninizi yandıra biləcək suallar var və bu sualları işləyib imtahandan keçməmək belə deyim də mümkünsüz olar. Çünki burada elə tiplər var ki, hər biri məlumənişə qəbul imtahanında istifadə olunubdur, MİQ-də istifadə, yəni sertifikasiyada istifadə olunubdur, abituriyentlərdə istifadə olunubdur. Yəni bu sualları işləmədən imtahana getməyin. Toplam 107 sualımız da buradadır. Daha sonra isə cavab variantlarını, cavabları isə təqdim edirik. Yəni gördüyünüz kimi test bank artıq kütləvi şəkildə yenilənibdir. Suallar kütləvi şəkildə demək olar ki, əlavələr olunubdur. Bankda yenə də deyirəm ki, 2500 ədək sual var. Bu suallar keyfiyyətinə görə kifayət qədər yüksəkdir, öyrədici, düşündürücü, qəbul modelinə uyğun. Ümid edirəm ki, bu hər kəs üçün faydalı olacaq. Əldə etməkdən ötürü mən videonun açıqlama hissəsinə nömrə qeyd edəcəm. Həmin nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bakıda və regionlarda bütün kitab mağazalarından sifariş verə və yaxud da əldə edə bilərsiniz. Yəni gələcək. Nəşr sayı çoxdur, kifayət qədər çoxdur və hər kəsə əl çatımlığı da olacaq. Belə bu qədər danışmağım. Ümid edirəm ki, sizə məlumat verə bildim. Sağ olun. Hər birinizə uğurlar, faydalı olsun.